5 aydır mən gözləyirəm. İndi bu 5-ci aydır mənə gəlib imtina. Mən verdiyim sənədlər də hamısı ləğv olundu. 20 günlük verilir sənəd. Mən 20 gündür işimə baxılardı. 25 avqustda bir qrup Xasmaz sakini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında toplaşıb. Onlar aldıqları sosial müavinətin yenilənməməsindən şikayətçidir. Bir gün ayında mənim o biri sosialımın vaxtı bitib və bu dəfə müraciət elədik. Müraciətə 3 aydan sonra, 21 gün ərzində hansı ki gəlib baxılmalı idi, 3 aydan sonra gəldilər və əsassız ittihamlarla imtina gəldi. Ki, səbəb bunu göstərdilər ki, evdə Wi-Fi-in göstərilməməsi və iş yeri məsələsi görünməməsi. Hansı ki, 22 idarədən bunlar məlumat götürürlər. 22 idarənin bazasından məlumat götürürlər. Yəni, onu göstərməkə ehtiyac yoxdur ki, Wi-Fi-yə. Artıq sistemə girəndə baxırsan ki, məsələn, ev nömrəsi göstərilibsə, bu evin interneti var ya yoxdur. Bacıdır, evin bacısı, qızı, bura Bakıya ərə gəlib, köçüb. Yaydır, gəlib ailəsindən, uşağını qoyublar orada, qonaq gəliblər. Gəliblər evdə uşağı sahiblər ki, hə, 3 dənə uşaq göstərmişsən, evdə 4 dənə uşaqdır. Məsələn, bu cür yəni ki, bir gülünc bir səbəblər. Vətəndaşların qəbulu şöbəsinin müdiri Arif Əliyevin qəbulunda olan şikayətçilər Dövlət Sosial Müdafiə Fonduna yönləndirilib. Göndərilər, indi görək orada kim baxacaq. Hamısı da söz verir, hamısı biri onun yanına göndərir, biri bunu yanına. Orada onlardan yenidən müraciət ərizəsi yazmaqları istənilib.